Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhəri Heydər Əliyev prospekti 19-cu məhəllədə 1992-ci il avqust ayının 6-sında Qubadlı rayon Qaracalı kənd inzibati ərazi idarəsi üzrə nümayəndəliyindən 1-ci Qarabağ müharibəsi zamanı torpaqlarımızın müdafiəsi uğrunda qəhrəmancasına şəhid olmuş 9 nəfər hərbiçimizin əziz xatirəsinə hazırlanmış xatirə barolyefinin qarşısında rayonun Qarağac kənd sakini Qarabağ müharibəsi şəhidi Şirinov Şirin Əhmədoğlunun 60 illik yubileyi münasibəti ilə tədbir keçirildi. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd etdi ki, 1-ci Qarabağ müharibəsində Qubadlı oğulları mərdlik ilə vuruşdular. Həmin döyüşlərdə rayonun 11-i milli qəhrəman olmaqla 238 şəhid verib. Təkcə Qaracalı kənd inzibati ərazi idarəsi üzrə nümayəndəliyindən 25 nəfər şəhid olub. Vətən müharibəsi nəticəsində düşmən tapdağı altında olan torpaqlarımız 44 gün ərzində işğaldan azad edildi. Digər çıxış edənlər şəhidimizlə bağlı öz xatirələrini bölüşərək qeyd etdilər ki, şəhidlərimizin ailələri həmişə dövlət tərəfindən diqqət mərkəzində olmuşdular. Sonda şəhidimizin qardaşı Hümbət Şirinov göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya minnətdarlığını bildirib. İgid döyüşçü Şirin Şirinov 1992-ci il avqust ayının 6-sında Laçının Suarası kəndinin işğaldan azad edilməsi uğrunda gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olub. Məzarı Qubadlı rayonunun Qarağaclı kəndindəki Şəhidlər xiyabanındadır. Evli idi, 2 qız övladı yadigar qalıb.